Və təbii belə bir məqamda diqqəti cəlb edən başqa situasiya da var. Putinə xəbərdarlıq dalınca gəlir və Putinə izah etməyə çalışırlar ki, yəni artıq yetər. Yəni indi mən Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanın açıqlamasını sizin nəzərinizə çatdıracağam. Açıqlama diplomatik dildə deyilib, amma bunun bir tərcüməsi var. Putin ağıllı ol. Bu açıqlamada Putini real situasiya ilə tanış etmə cəhdi var. Amma eyni zamanda sonda ağıllı ol və haqqın yoluna gəl mesajını görmək mümkündür. Baxın, nə deyib Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan? Deyir, Rusiya danışıqlarda kifayət qədər çevik olmaması səbəbindən əlverişsiz mövqedə qalmaq riski ilə üz-üzədir. TRT Xəbər bu barədə bildirir. Publikasiyası istinadla yazır ki, Fidanın sözlərinə görə Ukrayna və Avropa ölkələri Donald Trumpın atəşkəs çağırışını dərhal dəstəkləyib, Rusiya ilə analoji uyğunluq nümayiş etdirməyib. Və nazir vurğulayıb, çeviklik olmasa Moskva, Amerika və sülh tələb edən dünya ictimaiyyəti qarşısında uduzmuş vəziyyətdə olacaq, deyib nazir. Fidan danışıqlar prosesində irəliləyiş olduğunu demək qeyd edərək bu istiqamətdə müəyyən addımların atılmasını da vacibliyini bildirib. Deyib, Ankaranın mövqeləri yaxınlaşdırmaq üçün bütün tərəflərlə əlaqə saxladığını bütün dünya görür.